Türk milleti olarak daha dünyaya son sözümüzü söylemedik. Ve milyarlarca Müslüman olarak da son sözümüz henüz ağzımızdan çıkmadı. Çerhaçı xan mən de süvan iki cahan mən bu cahana sığmazam köfleri la məkan mənim köfli məkana sığmazam zemre mənim güneş mənim çarına ben cüşeş mənim sünneti gör bəyan iləm çünki bəyan sığmaz bir akıl gelecek ki akıllar delirecek ve bir devrim evvela devrimi devirecek.